Xoş gördük hər birinizi. Mən Nailə Xundova. Bugün sizlərlə MHM-in tam cəbri ifadələr bölməsindən birinci testin suallarının izahlarını paylaşacağım. Gedək suallara. Çalışma 1. X üstə gəlir Y. X çıxılsın, Y bərabərdir. 4 olarsa X kvadrat üzərinə gəl Z kvadrat çıx ki, Y kvadratı ifadəsinin qiymətini tapın. Gəlin bu ikisini bərabərləşdirib, x bərabər 4 çıx, y yazaq. Bu ikisini bərabərləşdirib, z bərabərdir, 4 üstə gəl y yazaq. Və x-in y-in qiymətin gətirib bu ifadədə yerinə yazaq. Onda olur, 4 çıx y-in mötərizən kənar kvadratı plus, 4 üzərinə gəl y-in mötərizən kənar kvadratı çıx, 2 y kvadratı. Onda bunu yazarıq. 16 çıx, 8 y, aça da bilərik, kvadratlar cəmi kimi yığıb da sadələşdirə bilərik. 16 çıx, 8 y üzərinə gəl y kvadratı, üzərinə gəl 16 üstə gəl, 8 y, üzərinə gəl y kvadratı çıx, 2 y kvadratı, 2 y kvadratları gedir, 8 y-lər gedir, geri qalır, 32. Cavabımız C variantı. Çalışma 2. A kvadratı x kvadratı üstə gəl, 8x üstə gəl, 16 və b kvadratı, 4x kvadratı çıx, 20x üstə gəl, 25 olarsa, a üstə gəl, b'nin kvadratı ifadəsi aşağıdakılardan hansına bərabər ola bilər. Onda a kvadratı x üstə gəl, 4'ün kvadratıdır, b kvadratı, yıxsaq 2x minus 5'in kvadratıdır. Onda belə çıxır ki, modul x plus 4'dür, yəni hər iki tərəfdən kök alsaq, elə a yazacağım, a modul x plus 4'dür, b modul 2x çıxılsın 5'dirsə, bunda ola bilər ki, adədi x üstə gəl 4'də olsun, adədi mənfi x çıx 4'də olsun, b ədədi 2x çıx 5'də olsun və ya b ədədi mənfi 2x üzərinə gəl 5 olsun. Əgər bizdən cəmin soruşursa, bir dəfə baxın, toplasaq bunları, olacaq 3x çıx 1, onda olacaq, bunun kvadratı, əgər bizdən a üstə gəl b'nin kvadratı soruşursa, bu a üstə gəl b'dirsə, kvadratı eləyir, 9x kvadrat çıx, 6x üstə gəl 1, belə bir, baxaq, cavabımız vardı mı? Yoxdur. Və yaxud da ki, ola bilər ki, baxın, bu cür olsun cəm. Yəni, x üstə gəl 4-ünə, mənfi 2x üstə gəl 5, yəni a üstə gəl b bu cür oldu. Bu da eləyir, 9 çıxılsın x. Bu da eləyir 81 çıx kvadratı. A üstə gəl b'nin kvadratı. 81 çıxılsın 18x. Üzərinə gəl x kvadratı. Belə bir cavabımız Y variantındadır. Y variantı ola bilər. Çalışma 3. 2 tam 5'de 3. X üstü 7. Y üstü n üstə gəl 3. Z üstü 5 və kökdə 7. X üstü 4. Y üstü 5. Z üstü 2. Bir ədlisinin qüvvətləri bərabər olarsa n-i tapın. Birinci bir ədənin qüvvəti 7 üzərinə gəl, n üzərinə gəl 3, üstə gəl 5-i bərabər edirik. İkincinin qüvvətinə 4 üstə gəl 5, üstə gəl 2. Sol olur 15 üzərinə gəl, sağ olur 9 üzərinə gəl 2. 15 çıx 9 bərabərdir 2n çıx n, yəni n-imiz olacaq 6-dır A variantı. Çalışma 4. N1 və N2 çox ədlərinin dərəcələri uyğun olaraq 3 və 4. N1 vur N2-nin qüvvətində N kvadratı üstə gəl 2-nin qüvvəti 126 olarsa N-in müsbət qiymətini tapın. Baxın, N1-in qüvvəti 3-dür, N2-in qüvvəti 4-dürsə, vurduqda onların qüvvəti toplanılır. Düzdürmü? Mötərizədən kənar olduqda, misal üçün, A üstə N, üstə M, bu demək deyilmi? A üstə N vur M. Bu ikisinin qüvvəti birlikdə eləyir 7. Bir də 7-nin vuracaq N kvadratı üstə gəl 2-yə, bərabər eləyəcək 126-ya. N kvadratı üstə gəl 2 bərabərdir. 126-nı 7-yə böldük. 18, N kvadratı bərabərdir. 16, modul N bərabər 4-dürsə, ya N-imiz 4-dür, ya mənfi 4-dür. Bizdən də soruşur, N-in müsbət qiymətini, cavabımız 4-dür, Y variantı. Çalışma 5. İfadəni sadələşdirin. 5 vurulsun 2 üstü 40-dan. 2 üstü, baxın, 38-i çıxarsaq, mötərizə xaricdə, çünki burada da 38 var. Bunun içində 2 üstü 38 vurulsun, 2-nin kvadratı varımızdır. Geri qalır, 5 vurulsun, 2-nin kvadratı çıx, 17. Məxrəcdə mənfi qalır, çünki tək üstü qüvvətdir.
4. 2'nin kvadratı da 1 üstü 17, 2 üstü 34 eləyəcək. Bu bərabərdir. 2 üstü 34-dən 238-i ixtisar gedəndə məxrəcdə bir mənfi birimiz qalır, sürətdə qalır. 2-nin üstü 4 mötərizə deyilir. 22 17, yəni mənfi 16 vurulsun 3, cavabımız mənfi 48-dir B variantı. Çalışma 6. Bu ifadənin qiymətini hesablamaq üçün baxın, ifadəni 2 çıxılsın 1-ə vururuq. Eyni zamanda 2 çıxılsın 1-ə bölürük. Niyə bu cür elədik? Bu ikisi kvadratlar fərqi kimi yığsaq, 1-1 bunlar kvadratlar fərqi kimi yığılacaq. 2-nin kvadratı çıx 1, bu ikisi eləyir, 2-nin kvadratı çıx 1. 2-nin kvadratı plus 1 vurulsun, 2 üstü 4 üstə gəl 1, 2 üstü 8 üzərinə gəl 1, makraş zaten 1 eləyəcək, yazmağa ihtiyac yoxdur. Üzərinə gəl 2 üstü 16 üstə gəl 1. Yenidən bu ikisini kvadratlar fərqi kimi yığaq. 2 üstü 4 çıx 1 vurulsun, 2 üstü 4 üstə gəl 1, 2 üstü 8 üzərinə gəl 1, üzərinə gəl 2 üstü 16 üzərinə gəl 1, bərabərdir. Yenidən bu ikisini kvadratlar fərqi kimi yığsaq. 2 üstü 8 çıx 1, 1 də vurulsun, 2 üstü 8 üzərinə gəl 1, üzərinə gəl 2 üstü 16 üzərinə gəl 1. Yenidən kvadratlar fərqi kimi yığsaq. 2 üstü 16 çıx 1, üzərinə gəl 2 üstü 16 üstə gəl 1, 1-lər islah olunur. 2 üstü 16-dan 2 dənədir. 2 üstü 1 vur, 2 üstü 16 o da eləyir. 2 üstü 17, cavabımız A variantı. Çalışma 7. A 86, B 15 olarsa belə bir ifadənin qiymətini hesablayın. A kvadrat çıx 8A, çıx B kvadratı üstə gəl 6B, bir də üzərinə gəl 7. Bu ikisi A çıxılsın 4-ün mötərizənin kənar kvadrat çıx 16 deməkdir. Çünki 16 əlavə edib 16 çıxsam, tam kvadratı ayıracağım. Çıx, bu ikisi B üstə gəl 3-ün mötərizənin kənar kvadratı çıx 9 deməkdir. Üstə gəl 7. Bu bərabərdir. A çıxılsın 4-ün kvadratı çıxılsın. B üstə gəl 3-ün kvadratı çıx 16. Üstə gəl 9. Üstə gəl 7. Baxın, mötərizəni açanda bu mənfi 9. Üstə gəl 9 oldu. Bir də üstə gəl 7. Bu da bərabərdir. A çıxılsın 4-ün mötərizənin kənar kvadratı çıx. B üstə gəl 3-ün mötərizənin kənar kvadratı. İndi A-nın yerinə 86 yazsam. 86 çıx 4-ün kvadratı, 15 üstə gəl 3-ün kvadratı, yəni 82-nin kvadratı çıx, 18-ün kvadratın kvadratlar fərqi kimi bir dəfə çıxıb, bir dəfə toplayaram. Cavabımız olur 64 vur 100, yəni 6400 B variantı. Çalışma 8. Belə bir ifadəni sadələşdirək. 3 üstü, mənfi 3. Bu 27-də 1 deməkdir. Bu 27 ilə 81 ixtisar gedir. 3. X-lərin qüvvətini vurduqda toplanılır x kvadratı. Y-lərin qüvvətini vurduqda toplanılır y. Z-lərin qüvvətini vurduqda toplanılır z kvadratı. Cavabımız B variantı. Çalışma 9. Bu ifadənin çoxlu ədədli şəklində göstərək. AB kvadrat çıx BA kvadratını. AB çıx BA. Vurulsun. AB üstə gəl BA kimi yazarıq. Ki bu da birincidir, elə yan-yana çıxsaz, baxın, burada onluq rol oynuyor, burada təklik rol oynuyor. 9A çıx, B təklik rol oynuyor, burada onluq rol oynuyor. Çıx 9B, yenə eyni qaydada onluq, təklik rol oynuyor. 11A, üzərinə gəl 11B, birindən 9-u çıxararıq mötərizə xaricinə, birindən 11-i çıxararıq. Cavabımız olur, 99 vurulsun, A kvadrat çıxılsın, B-nin kvadratı. Və bunu da bu forma veribdir. 99 mötərizəyə vurulub belə. 99 A kvadrat çıxılsın. 99 B-nin kvadratı. Cavabımız C variantı. Çalışma 10. İfadəni sadələşdirmək üçün gəlin qüvvət formasında göstərək. A üstü 21. Vurulsun A üstü mənfi 10. Vurulsun A üstü 20. Bölünsün A üstü 30. Vurulsun A üstü mənfi 3. Bu bərabərdir. Hətta mənfiləri itirmək üçün yer dəyişmə də eləyə bilərik. Və əsasları eyni olan hədlər. Vurduqda qüvvətlər toplanılır. Zaten yuxarıda vurduqda A üstü bu ikisi eləyir 41. Mənfi 10-la 31. A üstü 31. Bölünsün A üstü 30-la mənfi 3. 27. Böldükdə də qüvvətlər çıxılır. Cavabımız A üstü 4. A variantı.
Çalışma 11. P1 ve P2 çoxədlərinin dərəcələri 5 və 7 olarsa, belə bir ifadənin qiymətini tapın. Baxın, P1-in özünün qüvvəti 5-dir deyə, bir də burada 2-miz var. Vuranda belə bir ifadənin qiyməti olacaq 10. P1-in 5, P2-nin 7-dir. Vurduqda bu hasilin qüvvəti olacaq 12. Artıq bu çoxədli formasında ki, ifadənin qiyməti dərəcəsi 12-dir. Bir də mötərizədən kənar kvadratımız var. Yəni, bu çoxədlinin dərəcəsi 24-dür. Vurduqda qüvvətlər toplanılır. P2-nin dərəcəsi 7-dir deyə 7 ilə də toplayacaq. Cavabımız 31-dir. Y variantı. Çalışma 12. İfadəni sadələşdirmək üçün sürət və məxrəcdə ortak vuruqları mötərizə xaricinə çıxaraq. Sürətdə 3 üstü 15-i çıxarsam, geriyə qalır 3-ün kvadratı çıx 1. Elə vur 3 üstü 8-də yanına yazaq. Bölünsün məxrəcdə 3 üstü 19-u çıxarsam mötərizə xaricinə. 1 çıxılsın 3-ün kvadratı. 243, 3 üstü 5-dir. Bu bərabərdir. Bu ikisi ixtisar getsə, 1 mənfimiz qalır. Üçlərin hətta elə birlikdə ixtisar aparmaq üçün qüvvətlərini toplayaq. Bu eləyəcək 3 üstü 23. Məxrəcdə eləyəcək 3 üstü 24. Böldükdə də qüvvətlər çıxılır. Cavabımız mənfi 3-də 1 D variantı. Çalışma 13. İfadənin qiymətini hesablamaq üçün gəlin 1-ci 0-4-də 4-ü adi kəsrə çevirək. Bu da eləyir 9-da 4. Elə onu burada çevirəcəm. 9-da 4-ü də yazaq 3-də 2-nin. Bir də mötərizən kənar kvadratı. Üst-üstə düşdü deyə. Baxın, bunu yazarıq 3-də 2-nin kvadratı. Bir də üstü 10. Onda belə çıxır ki, 2 üstü, 2-ni 10-a vururam 20. Bölünsün 3 üstü 20. Vur 1 onda 5, 2 də 3-dür. 1 də üstü 22, bu da eləyir 3 üstü 22. Bölünsün 2 üstü 22 çıx. 0-dan 10-da 4-dür. 10-da 4 yazıb 2-yə ixtisar aparsaq, bu eləyirmi? 5-də 2. Onda 0-10-da 4-ün yerinə yazaram. 5-də 2, bir də qüvvətində 12 eləyir. 2 üstü 12 bölünsün. 5 üstü 12 vur. 2 tam 2-də 1. Bu 2-də 5 deməkdir. 1 də üstü 14, bunun da üstündə 12 yazaq. Bu da eləyir 5 üstü 14 bölünsün. 2 üstü 14. Baxaq nələr ixtisar gedir. 3 üstü 22 ilə 222 ilə 220 gedəndə 1-2-nin kvadratı. 320 ilə 322 ixtisar gedəndə 3-ün kvadratı. Çıx 212 ilə 214 getdi 2-nin kvadratı. 512, 514, bu da 5-in kvadratı. Bu eləyir 4-də 9 çıxılsın, 4-də 25 oldu mu mənfi? 4-də 16 cavabımız mənfi 4-dür C variantı. Çalışma 14. İfadənin qiymətini tapın. Gəlin mötərizənin içindən 2 üstü 5-i çıxaraq mötərizə xaricinə. 2 üstə gəl 1, 1 də üstü 4 bölünsün. 4, 2-nin kvadratıdır. 1 də üstü 9, 27, 3-ün kubudur. Bu 4 mötərizənin içində hər bir ifadəyə aid. Yəni, həm 2 üstü 5-ə, həm bu 3 eləyəcək 3 üstü 4-ə. Olur 2 üstü 20, vur 3 üstü 4, böl 2 üstü 18, vur 3-ün kubu. İxtisarlar getsə, 3-ün kubu ilə 3 üstü 4 gedir, 1 3 qalır. 2 üstü 18 ilə 2 üstü 20 gedir, 1 2-nin kvadratı qalır. Geriyə qalır 4 vur 3, cavabımız 12-dir. Y variantı. Çalışma 15. X üstə gəl Y 4 olarsa, bu ifadənin qiymətini tapmaq üçün gəl mötərizəni açaq. Onda olur X, Y, üzərinə gəl 2X, üzərinə gəl 2Y, üzərinə gəl 4. Qarşıda çıxma əməlini nəzərə alsaq, çıx x, y, üstə gəl 2x, üstə gəl 2y, bir də çıxılsın 4. 4-lər islah olunur, x, y-lər islah olunur, geriyə qalır 4x, üzərinə gəl 4y. 4-ü çıxarsam mötərizə xaricinə, x plus y-in də yerinə 4 yazsaq, cavabımız 16-dır. B variantı. Çalışma 16. 3x kvadratı üstə gəl, 2-nin kvadratı üstə gəl, 4 vur, 3x kvadrat plus 2 plus 4 ifadəsindən kiçik qiymətini tapın. İfadə konkret düsturdur. A üstə gəl, b-nin kvadratı. Bu a-yımızdır. Bu elə bil, b-yimizin kvadratdır, bu a kvadratdır. Ortada da 2 a-b-yimiz var, düzdürmü? Bu ifadə olur, 3x kvadratı üstə gəl, 2, üstə gəl 2-nin kvadratı. Çünki a-dədimiz burada, 3x kvadratı üstə gəl, 2-də b-dədimiz.
2'dirsə, bu bərabərdir. 3x kvadratı, üstə gəl 4'ün mötərzən kənar kvadratı. Belə bir ifadənin ən kiçik qiyməti dəyişənin 0 qiymətində 4'ün kvadratı olan 16'dır. Cavabımız A variantı. Bu üsulla da yaza bilərsiniz. İkinci üsul uzun da olsa bu üsulla da yaza bilərsiniz. Bunu açarsınız. 9x üstü 4. Üzərinə gəl 18x kvadratı üzərinə gəl 4. Üzərinə gəl 12x kvadratı üzərinə gəl 8. Üzərinə gəl 4. Bu bərabərdir. Sadələşdirsək 9x üstü 4 üzərinə gəl 30x kvadratı üzərinə gəl 16. X-in istənilən qiymətində bu ifadənin fikir verin, qiyməti müsbət deyilmi? Bunda x-lərin 0 qiymətində ən kiçik qiymət olur 16. Bu ifadənin qiymətləri oblastı 16-dan müsbət sonsuzluğadır. Cavabınız A variantı. Çalışma 17. A kvadrat çıx B kvadrat 2 olarsa 4 üstü A, üstü A çıx B-ni böldükdə 4 üstü B, bir də üstü B çıx A ifadəsinin qiymətini hesablayın. Bir olur 4 üstü A kvadrat çıx AB. Digəri 4 üstü B kvadrat çıxılsın AB. Böldükdə qüvvətlərdə çıxılır 4 üstü A kvadrat çıx AB çıx B kvadratı üstə gəl AB. Bu bərabərdir AB-lər gedir. 4 üstü A kvadrat çıx B kvadratın yerdə 2 yazsaq cavabımız 16 D variantı. Çalışma 18. Mənfi 2 üstü 4. Bu mənfi 16-dır. Bu cür mənfi 2 üstü 4, müsbət 16-dır. 2-nin kubu 8-dir. Üstə gəl, mənfi 2-nin kubu mənfi 8-dir. Çıx, 2-nin kvadratı 4. Üstə gəl, mənfi 2-nin kvadratı 4. 16-lar, 8-lər, 4-lər islah olunur. Geriyə qalır, 0. C variantı. Çalışma 19. Açıq bu 2 olarsa, belə bir ifadənin qiymətini hesablayın. 2 üstü olur, A kvadratı çıx, AB. Bölək 2 üstü AB çıxılsın B kvadratı. Bu bərabərdir. 2 üstü A kvadrat çıx AB. Böldükdə qüvvətlər çıxılır. Çıxılsın AB. Üzərinə gəl B kvadratı. Bu da 2 üstü A kvadratı çıxılsın 2AB. Üstə gəl B kvadratı. Yəni cavabımız 2 üstü A çıx B-nin kvadratı. Açıq B-ni 2 veribsə bizə. 2 üstü 2-nin kvadratı. 2 üstü 4. Yəni cavabımız 16'dır A variantı. Çalışma 20. Çuhadinin sərbəst sədini tapın. Necə tapacaq? Birincinin bax, işarəsinə qədər mənfi 2 üstü 4'ü vururuq. İkincinin sərbəst sədinə 3'ə çıxır, üstə gəlirik. Mənfi 2 üstü 5'i. Bu da eləyir 16 vur 3. Çıx 32. Yəni 48 çıxılsın 32. Cavabımız 16'dır. Y variantı. Bununla da biz sizinlə MHM'in tam cəbri ifadələr bölməsinin birinci testinin suallarını, izahlarını yekunlaşdırdıq. Hələlik bu qədər. Gələn video izahlarda görüşərik. Sağ olun.